Yəni atam o vaxtdan mənə əl atırdı. Rəhmətli Allah onu rəhmət eləsin. Yəni təzə rəhmətə getdi. Ayın 13-ü 40-ı çıxıb kişinin. Yəni 81 yaşı var idi, amma yenə də kömək eləyirdi nəvələrə. Çörəyi alırdı, gətirirdi uşaqlara, yəni biraz kömək eləyirdi. Bayıl qəsəbəsində yaşayan Səbinə Kazımova deyir ki, dolanışıqdan çox əziyyət çəkir. İşləmək üçün ona məşğulluq idarəsindən ancaq 110 manat aylıq maaşı olan iş təklif edilib. Deyir ki, ona daha çox atası kömək edilmiş, amma atası rəhmətə gedəndən sonra vəziyyəti daha da pis olub. Mən Kazımova Səbinə Lətif qızı, 1975-ci ildən təvəllüdlüyəm. Bayıl qəsəbəsində, Sabayıl rayon Bayıl qəsəbəsi. Mən özün işləyirdim, gündəlik işləyirdim. Günə 15 manat çıxırdım, işləyirdim. İndi də iki dənə balaca, yəni az yaşlı uşağım var, əkiz. 12 yaşları var. Yəni bunları baxa bilmirəm. Yəni pulumuzda nə var idi bu günlərə, uca qutarıb. Uca mən 21 gün işləmirəm. Yox, kömək eləyən hələ ki yox idi. Yəni mən istəyirdim ki, mənim yoldaşım da rəhmətə getdi 4 il ondan qabaq. Uşaqlara yəni istəyirdim ki, yardım alım, nəsə alım, heç olmasa bu vaxt bir tərdə yola verim, yəni uşaqları baxım. Amma mənə yox deyiblər. Mən 4 il uca, bəli, orada yəni zəng vurmuşuq, soruşmuşuq, yəni mən 4 il beləyəm də, bu vəziyyətdəyəm, mənə nəsə düşür-düşmür. Mənə deyiblər ki, yox, çünki 2 il qutarandan sonra yenə mən qeydiyyatda da düşməliyəm. Yox, heç nə verməyiblər. 2 dəfə mənə 2 dəfə yox, 2 dəfə mənə veriblər təklif işləmək üçün. Amma çox az, yəni maaşı 110 manat, 80 manat. Ona görə mənə sərf eləmir. 3 nəfəri baxmaq olmaz bu. Özünüz bilirsiniz ki, indi bu zamanıya çox çətin. Yəni, atam o vaxtdan mənə əl atırdı, rəhmətli Allah onu rəhmət eləsin. Yəni, təzə rəhmətə getdi, ayın 13-ü 40-ı çıxıb kişinin. Yəni, 81 yaşı var idi, amma yenə də kömək eləyirdi nəvələrə. Çörəyi alırdı, gətirirdi uşaqlara, yəni, biraz kömək eləyirdi. Peysə, yəni, belə pul vermədi, amma produkt zat gətirirdi, kömək eləyirdi. İndi də atam da rəhmətə getdi, yəni. Qom ağrəbi arada, yox, qardaşım özün gücünə ailəni saxlayır. O da mamaya da baxır, yəni 70 yaşı anama var, o belədir. Yəni qom ağrəb də özünüz bilirsiniz, indi vəziyyət çox çətindir, amma bir-birinə yəni, kömək eləyə bilməz, çünki cəmat özün gücünə dolanır. Şikayətçi xahiş edir ki, bu ağır günlərdə onun yardıma ehtiyacı var. Utanıram da yardım istəməyə. Kimin imkanı varsa yardım etsə ona çox minnətdar olardım, deyən Səbinə xanım daha çox iş verilməsini xahiş edir. Yəni, kimə əl çatır mənə kömək eləsin? Yəni, YouTube-da, televizorda baxırdım, eləyirdim. Yəni, müraciət eləyirəm. Yəni, kimin gücü çatır, nə gücü çatır, qoyub bizə kömək eləsinlər. Yəni, bu iş müvəqqətdir də, inşallah hər şey yaxşı olacaq, özün də utanıram, istəmirəm ki, yəni kiməsə deyələr ki, cavan gəlindir, getsin, işləsin, amma iş yeri yoxdur, həqiqətən yoxdur, istəyərəm, bayaq indi istəyərəm, gedim, işləyim, eləyim, amma alınmır. Ona görə uşaqlar da, yəni evdə də, İşıq pulu, qaz da vurmaq lazımdır, qazsız evdə oturmazsan ki, qaz da vurmaq lazımdır. İşıq pulu da gəlib, hələ ki, çək əlimdə də hələ ödəməmişəm, eləməmişəm. Yəni, uca sıfıra çatmışıq da. Yox, həqiqətən çox çətindir. 055-641-92-32